Salam. Mən çağırmışdınız. Kimdir xəstə? Kimi müayinə eləyəcəm? Kim istəyirsən onu? Başa düşmürəm. Yəni kim çağırıb onu? Anam çağırmışdı. Buyurun. Buyurun. Xoşbəxt. Qızı qapıda saxlama, gəlin içəri. Hoş gəlmisən qızım, otur. Üstü və sağlıq davleyinim qalxıb. Başım baba, burdan ağrıyı qalxır baba, bura kimi. Beynim içi belə zok quldayır. Belə kimsə elə bir oturub orada tuk vurur. Mən belə baxıram, belə ciddi bir problem görmürəm. Yəqin psixolojidir, yəqin nəyinsə ciddi şəkildə fikrini çəkirsiniz. Bax, ondan ola bilər. Bax. Gördün necə bildi? Gör məni necə hiss eləyir? Kaş adamın sənin kimi gözəl gəlini olaydı. Elə sizin kimi də qaynanası. Qızım, bəlkə telefonda mamanın şəkli olar. Ay, mama yeridir. Yox, mən sadə telefon işlədirəm. Instagrama, Facebooka girmirəm. Evdəkilər də icazə vermir. Həm də qızın orada nə işi var, Ay, xoşbəx, əsl biz deyən qızdır. Qızım, bax, işi var, gücü var, maşını var, özdə yaraşıqlı. Hiss olunur. Necə də yayıldı ya? Qızım, sən hələ bunu üzü tüksüz görməmsən. Sağlam həyat yaşayır. Simpatişnidir. Oğlumdur deyə demirəm, ha. Elə onun bir muskulu... Nəyə desən deyər. Görən lap. Ay mama, yaxşı da, yaxşı. Xanım, təzik biz ölçün, təzik ölçün. Dənə kömək eləyərsiniz, qolunu çəkin. Ay baba, tut sen de bir işin ucundan, kömeyle. Ay baba, teker doldurmursan Xala, sizin təzyiqinizdə bir problem yoxdur, ama bir ürəyinizi də yoxlayın. Ay xala. Sizin ürəyinizdən qəribə səslər gəlir. Nə qəribə səs? Baxın. Quda. Ay, sənin ürəyindən də quda səs gəlir. Gələcək də. Gör, bu necə qəşəng qızdır. Qudan da qəşəngdir. Özləmə sestradır. Mənə də nəzarət eləyər. Düşünürəm, binamızda 3 blok var. 3 blokda da hərəsində 50 mənzil. Bu eləyir 150. Hər xəstəyə də gedib 10 manatdan sistem assa, gör vurur, hara çıxır. Mama, sən obyekt açırsan, yoxsa mənə qıçar olsan, mənə nə danışdırsan, bu nə qaidə biznesiydi, iki daşın arasında qurdun? Gəlin, mən sizdən boynunuzu masaj edeyim. Ola bilər, boynunuz tutulub, damarları tutulmuş ola bilər. Dərman. Bax, barmaqları deyən yerdən ağrı keçib gedir. Qızım, xoşbəxtində spazması var. Gəl ona da masaj elə. Amma mən ağrımıram, ay mama. Gör görüm, necə onu qıpqırmızı qızarmısan, otur görüm, sənə də masaj edin. Mən də gedim sizə çay gətirəm. Oy, baba, oram, qəşəng, bu masaj edə bilmə, tanış gəldi. Baxın, deyəm, boynum sizə tanış gəlmir. Yox, bu mənim sizə ilk toxunuşumdur. Allah xeyir eləsin.
Siz əlaqə nömrəmizi verə bilərsiniz, hərdən mama masaj istəsə. Olar, yazın. Özünüz yazın bir dəxsə. Ay, ay, oh, ay. Yəni, üzr istəyirəm, çox üzr istəyirəm. Siz arada elə bir stroykada da işləyirsiniz, hə? Adınızı get kontakta vurdum. Prarab Pərviz, Slesar Aydın, Daş Bazarı Vaqif, həm də masaj. Bu kimsə subaydı, bunun qorxusu yoxdur, promo yazıb. Tamam, duraq, mən sizi ötürüm. Namam ki, düzəldi. Duraq. Kimə gəlsən, az sən. Borcumuz nə qədər elədi, xanım? Əslində, Zəmaxalaya görə heç nə, prosto görürəm, söhbəti tutmuşuz. Belə xeyir olmadı, heç olmasa belə xeyir verin. Götürün bu vizitkaları, svetoforda, çayxanda da zəhmət olmasa paylayarsınız da. Quru masaj, yağla masaj, balla masaj. Xanım, bir dənə şey soruşum. Çox maraqlı deyim mənə. Bu bal hara balıdır?